Bolca uğurlu gündür. Yarım qalan işlərinizi başa çatdıracaqsınız. Bir çoxumuz gündəlik həyatımızı, görəcəyimiz işləri belə günün qoroskopuna əsasən təyin edirik. Bəs bu çıxanla bu dərəcədə etibar etmək düzgündürmü? Suallarımızı astropsixoloq Dəxşan Əli cavablandıracaq. Dəxşan bəy, xoş gördük sizi. Xoş gördük. Bu bürclərin illa mən bir dənəsin, bir də mənim şir bürcəm ya dolça bürcəm bu ilə keçmir. Necə ki, hər bir şeyin yaranmasında bir kompleks, yəni mürəkkəb bir sistem olmalıdır. Eyniylə də bir insanı bürcün bilinməsi üçün həm yüksələni, həm ay bürcü, həm də günəş bürcü bilinməlidir. Nə üçün insanlar psixoloqdan daha çox astroloqlara etibar edirlər? Ümumiyyətlə, hansı bir problemləri yarandıqda psixoloq yerinə astroloqa müraciət edirlər? İnsan da istəyir ki, qarşıda nə onu gözləyir, onu təxmin eləsin. Astroloji bilgiləri təbii ki, düzgün bilmək lazımdır. Bu yaxınlarda xəbərlərdə çıxdı ki, 13-cü bürc var, hamı aləmdə idi bir-birinə. Burada hər şey riyazi və həndəsi hesablamalarla gedir. Bir çevrənin 360 dərəcədir, 12 dənə bürc var, hər bürcə 30 dərəcə düşür, 30 dərəcədə gündə 1 dərəcə hərəkət edir aşağı-yuxarı. Yəni, burada 13-cü dərəcəni bölmək olmur. 12 dənə bürc özü 4 dənə ünsür altında birləşib, ateş ünsürü, torpaq ünsürü, hava ünsürü, su ünsürü. Bəzi insanlar var ki, daim uğursuzluqla üzləşirlər, istər evli həyatında olsun, istər iş həyatında olsun və bunu bürcə əlaqələndirirlər. Bu nə dərəcədə düzgündür? Pis insan yoxdur həyatda. Uyuşub-uyuşmayan insanlar var. Yəni, bir-birlərini uyum saxlayırlar, yoxsa yox. Ayrı-ayrıqda bunları analiz edəndə hamı bayılır. Amma bir yerdə analiz eləmək lazımdır. Məsələn, yemişdə faydalı bir qidadır. Balda, amma ikisi bir arada olmaz. Biz insanları işə götürərkən ruhsal zəkası və duyğusal zəkası da analiz olunmalıdır. Ola bilsin ki, bu adam çox dəhşət bir insandır, çox IQ-su yüksəkdir, texniki bilgiləri əladır. Amma digər, özünü ifadə etməkdə çətinlik çəkir. Bəzi insanlar var ki, hər hansı bir bürcün nümayəndəsi ilə aralarında söz-söhbət olduğu üçün, sözləri çəp gəldiyi üçün, o bürclər olan hər kəsdə arasının pis olacağını düşünür və həmin insanlardan qaçır. Yəni, bu nə dərəcədə düzgündür? Onun yüksələni sənə uyğun getmir. Yəni, orada sən onunla anlaşamırsan, onun duyğularını anlaşamırsan. Məsələn, sən daha çox praktik tərəflərə meyilli olduğun halda, o isə qeyri-mücərrəd məsələləri, məsələn, uyum saxlaya bilər. Çünki duyğularını hərəkət edir. Biz buna deyirik, qərar verməkdə əziyyət çəkəliksin, məsələn, bücudər bizə. Sadəcə deyirlər ki, belə bir şeylər var, amma sən burada özünü necə ifadə edəcəksən çox önəmlidir. Bürcünüz barədə proqnozlar. Ulduzların bizə təqdim olunan gündəli vədləri elmi təsdiqini tapmış informasiyalar deyil. Səma cisimlərinin yer dəyişməsinin insanların taliyinə təsirini önəmli sayanlara da müdaxilə etmək haqqımız yoxdur. Əsas odur bürcünüzdən, ulduzların verdiyi mesajlardan asılı olmayaraq gününüz xoş və uğurlu keçsin.